Xəzər dənizi və Xəzərin ekologiyası. Biz bu haqda danışırıq və nəhayət ki, studiyada olan qonaqlarımızı da salamlayırıq. Mehman bəy Axundov, Elmi Tədqiqat Balıqçılıq Təsərrüfatı İnstitutunun direktoru. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Və Faiq Mütəllimov, Ekologiya Təbii Sərvətlər Nazirliyinin əməkdaşı. Xoş gəldiniz, sabahınız xeyir olsun. Necəsiniz? Yaxşı olasınız. Mənə gəlir ki, hələ belə oyanmaq çətin olub sizin üçün bu səhər tezlərlə. Biz daha tez sizi çağırmışıq. Mehman bəy, yaxşıdır qaydasında da hər şey. Hər şey yaxşıdır, çox sağ olun. Mən də sizi salamlayıram. Çox yaxşı bir sizin proqramdır. Onlara baxırıq, səhər tezdən duranda işə getməmişdən qabaq. Duradan baxırsınız. Baxıram. Təşəkkürlər. Neçə durursunuz normalda hər gün səhər? Mən duram orada 6-7-in yarısı. 6-7-in yarısı. Ama bu günlər daha tez durmuşsunuz. Bizə baxırlar. 7-10 dəqiqə qalmış, biz də başlayırıq. Sizin işləriniz çoxdur, bilirik, çünki hazırlaşırsınız sabahki sərgiyə və ona görə bizə vaxt tapdığınız üçün xüsusi təşəkkürlər sizə. Sabah 3 gün ərzində davam edəcək beynəlxalq həmin bax bu sərgi. Çox istərdik ki, bu haqda məlumat verəsiniz ki, hansı ölkələr olacaq, neçə ölkə və əsas məqsəd. Bu barədə Faiq bəy daha yaxşı bilir deyəsən informasiya. İlk öncə siz öz minnətdarımızı bildirir ki, bizi bura dəvət etdiniz. Bəli, qeyd etdiyiniz kimi 14, 15 və 16 noyabr tarixlərində Bakı Ekspo mərkəzində Ekologiya Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə 9-cu Beynəlxalq Ətraf Mühit sərgisi keçiriləcəkdir. Bu sərgi artıq ənənəvi olaraq 2010-cu ildən etibarən keçirilir, lakin bu ilki sərgi həm öz kütləviliyinə görə, həm əhatə etdiyi sahələrə görə daha genişdir və xüsusi vurgulamaq istəyirəm ki, bu Ətraf Mühit sərgisi regionda ən geniş həcmli sərgidir. Bu ilki sərgimiz ötən ilki sərgilərdən bir qədər formatına görə fərqlənir. Bizim sərgi çərçivəsində iki böyük beynəlxalq konferansımız olacaq. Ondan əlavə, biz bu sərgidə az yaşlı uşaqlar da unutmamışıq. Onlar üçün interaktiv məşğələlər, oyunlar keçiriləcək. Onlara ətraf mühit sevgisinin aşılanması üçün müxtəlif məlumat xarakterli güşə ayrılacaq. Ümumilikdə sərgidə 63 şirkətin iştirakı nəzərdə tutulur və bu, haradasa 8 ölkədən əhatə edir. Burada Böyük Britaniyadan, Finlandiyadan, Almaniyadan, İtaliyadan, Türkiyədən, Rusiyadan, Ukraynadan və yerli şirkətlərimizdən, yerli şirkətlərimiz təmsil olunacaqlar. Faiq bəy, harada keçiləcək? Bakı Ekspo mərkəzində. Sərgi mərkəzində. Və mövzu olaraq isə əsas istiqamətlər plastik və polietilen torbalar, sonra içməli, ekoloji təmiz içməli su istehsalı, daha sonra yaşıl landşaf dizaynı. Nə qəşəy mövzulardır? Bəli, bəli. Məsələn, mən bir dəfə iştirak eləmişəm. Hansı aktual mövzulardır? Mən bir dəfə iştirak eləmişəm bu sərgidə. Çox xoşuma gəlmişdi. Məhz yaşıllaşdırma lap çox xoşuma gəldi. Bu ilki sərgi daha geniş olacaq, qeyd etdiyim kimi. Həmçinin həm vətəndaşlar gəlib ətraf mühit sahəsində ən son nailiyyətlərlə tanış ola biləcəklər, həm də bu bir platformadır ki, sahibkarlar yerli və xarici şirkətlər tərəfindən istehsal olunan, bazara çıxarılan innovativ və qabaqcıl texnologiyalarla tanış olacaqlar və burada onlar qarşılıqlı əməkdaşlıq yarada bilərlər və bu da son nəticədə ətraf mühitin mühafizəsində tətbiq olunacaqdır. Çox gözəl mövzulardır. Belə də müasir günlərimizin ən yaralı yerləridir. Məsə, həmin o polietilen paketlər, artıq bir neçə ölkələr onlardan imtina edir ki, qonşu Gürcistan da var bu siyahıda. Sonra ətraf mühitin çirklənməsi, yaşılma. Təəssüf ki, bizdə insanlar hətta ona belə meyl eləmirlər. Bizdə hələ onu dərk eləmirlər. Bizdə də artıq ciddi tədbirlər görünür bu plastik tullantılar, polietilen torbaların azaldılması istiqamətində. Baxın, mən də o sual vermək istəyirəm ki, bu sərgi keçirir, super əla. Amma sərgidən sonra bir nəticə verir mi? Qeyd etdiyin kimi, bu həm şirkətlər, həm xarici şirkətlər gəlirlər, öz yeni innovativ, qabaqcıq texnologiyalarını nümayiş etdirirlər. Həm bizim öz şirkətlərimiz son illər ərzində istehsal etdiyi yeni məhsulları təqdim edirlər. Burada sahibkarlar gəlir, bunlara tanış olurlar. Bunlar həm öz
müəssisələrində, məsələn, toz tutucu, qaz tutucu texnologiyalardan istifadə edib, öz məsələndə bundan istifadə bilər. Yəni, bu bir növ qarşılıqlı əməkdaşlıqdır. Həm xarici təcrübəni öyrənirik, öz yerli təcrübəni, bəli-bəli, öz... Əhəliyə necə çatdıraq? Adi vətəndaş necə dərk eləsin, başa düşsün ki, misal üçün, çalışmalıdır polietilen paketdən çox istifadə etməsin. Sonra, misal üçün, dişlərini təmizləyərkən suyu bağlamalıdır, suya qənaət etməlidir. Yəni, elementar bir şeylərdir, hansılar ki, biz çox çətin onları öyrənirik. Çünki adi keçiddən keçməyə, həmin dediyimiz o zebradan biz hələ indi-indi başlamışıq öyrəşməyə, təzəlicədə. Yəni, var da, biz bunu gec dərk eləyirik, düzü deyək. Nə eləmək lazımdır? Bu işlər necə gedir? Sən sual var, üstə gəl bir dənə də əlavəm var. Siz dediniz ki, bizdə artıq insanlar buna gedirlər. Yəni ki, polisiyyəndən biraz uzaqlaşmaq. Nə cür? Yəni, açıqı, mən hələ görməmişəm. Ona görə istərdim, bilim ki, nə cür insanlar ona gedirlər? İlahə, sualı sonra qaydasın. Yəni, bir sosial çarxları mı var? Yəni, nəsə, necə? İnsanlar necə öyrəşir? Biz hətta flashmob da bundan bağlı keçirmişik. Yəni, plastik tulantoya yox. Eyni zamanda sizin qeyd etdiyiniz kimi insanlar bu sərgi, bunun üçün çox böyük bir fürsətdir. Qeyd etdiyim mövzular ətrafında həm görülmüş işlər, ən son nailiyyətlər və həm də marifləndirici tədbirlər orada olacaq. Həmçin kiçik seminarlar keçiriləcək, qeyd etdiyin kimi iki böyük beynəlxalq konferans keçiriləcək və bu vasitə ilə də əhali də bu ətraf mühitə yanaşma da düşüncəsinin dəyişdirilməsi, yəni daha çox ekoloji marifləndirmə əldə edə bilər. Yəni bu ona da xidmət edir. Məktəblərlə çalışırsınız, Təhsil Nazirliyi ilə ki, məktəblərdə uşaqlar onu öyrənsin. Bəzən olur ki, uşaq valideyninə deyir ki, misal üçün, ata zibili küçəyə atma. Olur da elə. Təbii ki, mənə gəl daha çox olur. Sən deyil, daha çox olur. Bəli, bizdə məktəblərdə də marifləndirici tədbirlər, görüşlər keçirir mütəmadi olaraq. Çox sağ olun. Mehman bəy, sizə sualımız var. Bildiyim qədər həmin bax bu sərgi çərçivəsində ayın 15-i xüsusi bir elmi konferans keçiriləcək, ayrıca ilə mən üçün də. Bu elmi konferansda əsas mövzu nə olacaq və məqsədləri nədir və kimlə iştirak edir? Mədə Fagman dediyi kimi bu il keçirilən bu sərgi daha geniş olduğuna görə, yəni ki, daha geniş məsələlər əhatə olduğuna görə, ona görə iki elmi praktiki konferans keçiriləcək. Biri, deməli, balıq ehtiyatlarının, ümumiyyətlə, akvakulturanın inkişafına həsr olunacaq, o birisi də bioloji müxtəlifliyin qorunmasına. Yəni, ayın 15-də keçiriləcək konferans, hansında ki, məsələn, biz təşkil edəcəyik. Bunun mövzusu balıq ovlamadan davamlı akvakulturaya və dəniz ekosistemlərinin qorunmasına doğru. Yəni ki, bu elə bir ki, bizim ekoloji siyasətimizin istiqamətidir. Biz daha balıq ovlamadan keçməliyik, balıq yetişdirməyə daha çox. Əsas mövzu bundan ibarət olacaq. Yəni, insanları biz göstərməliyik ki, gelib dənizdən, yaxud da ki, təbii mühitdən balıqları ovlamaq yox, onları yetişdirmək lazımdır. Onları qorumaq üçün, ekoloji vəziyyəti saxlamaq üçün, yəni ki, biz özümüz bunları yetişdirib, özümüz demirik. Həm də əhalini biz təmin edə bilirik, həm də ki, qida təhlükəsini təmin edə biləcəyik, hətta ətraf mühitin də qorunmasına nail olacaq. Yəni ki, əsas mövzular bunlardır. Yəni ki, akvakulturanın, yəni ki, balıq yetişdirmənin inkişafı Azərbaycanda, o cümlədən də dünyada olan o təcrübə onun Azərbaycanda tədbiq olunması, burada həm BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının nümayəndələrinin çıxışları olacaq, onların təcrübələri həm də ki, qabacıl ölkələrin, o cümlədən də Türkiyə qardaş ölkənin təcrübəsidir burada göstəriləcək. Mehman bəy, siz yetişdirmək ilə bağlı, hansı ki, balıqların əla, gözəl, əslində istənilən halda bu yaxşıdır ki, yəni xüsusi yerlərdə yetişdirsinlər və insanlara təqdim etsinlər. Söhbət bu xüsusi balaca dambalardan gedir, yoxsa dövlət səviyyəsində böyük bir yerdir ki, hansı ki, məhz orada yetişdirilir? Söhbət hansından gedir əsasən? Bilirsiniz, balıq yetişdirmə həm şirin su mövzələrində aparıla bilər, həm də ki, dəniz akvatoriyalarında. Daha çox Azərbaycanda indi şirin su, su övzələrində bu aparlı göllərdə, su ambarlarında daha çox. Yəni, əsasən bu özəl sektor burada inkişaf etməlidir. Biz bunu özəl sektor üçün o cümlədən
təklif edirik. Bu konferansın da məqsədi də odur ki, burada deməli, həm Türkiyə, İran, Rusiya Federasiyası, Böyük Britaniya, FAO-dan, məsələn, digər ölkələrdən iştirak edən məruzəçilər öz elmi nəticələrlə deməli, bizi tanış edəcəklər və bu elmi nəticələrin ümumiyyətlə, bax, bu balıq yetişdirmədə necə tədqiq olunması ki, biz məhsulu, deməli, yetişdirilə məhsulu artıraq, bu məsələlər əhdə olunacaq. Norveç var? Norveç yoxdur, yoxdur. Amma Norveçdən baxıb daha çox, məsələn, Türkiyə. Türkiyə yəni ki, çox məşhurdur. Məsələn, Avropada akvakultura üzrə, yəni ki, balıq yetişdirmədə məhsulun həcminə qədər Türkiyə birinci yer tutur. Norveç bəzi növlər üzrə, məsələn, qızıl balığın yetişdirilməsi üzrə birinci yer tutur dünyada, amma Türkiyə Avropada birinci yer tutur. Yəni ki, Türkiyənin, elə qardaş Türkiyənin təcrübəsi bir üçün böyük əhəmiyyət kəsb edəcək. Yəni, bu balıq yetişdirmə dəniz qəfəslərində də aparıla bilər. Və indi biz bilirik ki, avqust ayında, yəni ki, Xəzər dənizin iqtisadi statusu qəbul olmuşdu o cümlədən, ümumiyyətlə, hüquqi statusu o cümlədən iqtisadi və orada iqtisadi zona üzrə biz milli iqtisadi zonalarda o dəniz qəfəsləri qurub, orada balıq yetişdirə bilərik. Bunun üçün sadəcə burada hüquqi, iqtisadi şərait yaradılmalıdır. Sosial, yəni ki, şərait yaradılmalıdır ki, bu üzrə bir işləməliyik yaxın zamanlar. Ümumiyyətlə, akvakulturanın inkişaf proqramı indi başlayıb hazırlanmağa. Biz hazırlayıb bu proqramı. Bu proqram nəşəsində biz böyük işlər gözləyirik. Yəni ki, biz gözləyirik ki, bu istehsal olunan balıq məhsulun həcmi artacaq. Adam başına düşən balıq məhsulun həcmi də artmalıdır. İndi hal-hazırda qiymətlər düşəcək biləsi, çox olmasa, qalqsa. Qiymətlər də düşə biləcək. Ondan da başqa mən isə deyim ki, əgər bu balıq yetişdirmə inkişaf etsə, o qanunsuz, yəni ki, icazəsiz balıq ovu ki var, brakonyerlikdən biz danışırıq, o da öz əhəmiyyətini itirəcək. Çünki balıq yetişdirməklə biz o məhsulun qiymətini aşağı salacaq. Və əlbəttə ki, o brakonyer gedib dənizdən o balığı ovlayanda ona sərf eləməyəcək onu gəlib satmağa. Ona görə daha çox deməli insanlar balıq yetişdirməklə. Yəni ki, ümumiyyətlə, biz əhalini, o dəniz kənarında yaşayan əhalini biz yönəltməliyik balıq ovlamadan balıq yetişdirməyə. Bu da ki, dövlət qarşısında dayanan böyük bir məsələdir. Mehman bəy, üstə gəl, onları belə yönləndirmək lazımdır ki, həmin bu yetişdirilən balıqları da dadı olsun. Çünki dambalardan xüsusi çıxan balıqların, siz özünüz də güman ki, şahid olmuşsunuz İlahi Həsəndə, o qədər dadı olmur və yağlılığı daha çox olur. Dadı olmaq üçün də ekologiya təmiz olmalıdır. Yox, yeməklər də düzgün verilməlidir. Bu hamısı bir-birindən bağlıdır. Və bəlkə nə vaxtsa həmin o vaxtlar qayıdacaq ki, biz həmin o ikranı, kürəni qaşıqla yeyirdik, qaşıqla yeyirdik. Sən onu görməyəcəksən də. O dərəcədə ucuz uydu. Bəlkə də o vaxtlar qayıdıb gələcəyə. İnşallah, biz onu inanırıq. Həmçinin, Mehman bəy, sizə bir sualım var. Balığı o aylarda yemək lazımdır ki, o ayın adında R hərfi var. R-ın da yəqin ki, o vaxt biz sovet məkanda yaşayırdıq, balıq rus dilində rıbadır, yəqin R hərfi ondan bağlıydı. Yəni, yanvar, fevral, mart, aprel yemək olar, may, iyun, iyul, avqust. Bu aylarda yemək olmaz. Maydır, iyundur, avqustur. Hamısına R hərfinə var belədir. Yəni ki, may, iyun, iyul, avqust ən isti aylardır. May ayından artıq havalar istilənir. Çünki çox təhlükəlidir yay aylarında. Zəhərləmə başlayır. Amma artıq bu deyim köhnəlib. Çünki indi yayda da belə balıq yiyirik. Əgər balıq yetişdirilərsə və deməli birbaşa, yəni ki, bazara gətirilərsə bu və onun keyfiyyəti normal olasa, burada bu əhəmiyyət kəsb etməyəcək. Amma ümumiyyətlə, mən sizə deyim, o deyim o zaman başqa bir mənada daşıyırdı. Çünki bu vaxtlar, may, iyun, iyul, avqust ayında balıqlar kül tökməyə gedir və onlara toxunma olmaz. Ona görə bu deyim və ona görə bu məsələni də çıxarırlar orta ki, ümumiyyətlə, balıq ovu olmasın. Yəni ki, saxlayaq. Ümumiyyətlə, deyim ki... O, elə deyirdilər. Bəs niyə deyirdilər ki, həftənin 4-cü günü balıq günüdür? O, ümumiyyətlə, belədir. Çox çıxırdı balıq. Yəni ki, həməşə ət, toyuq yemək olmaz, bir gündə balıq yemək olmalıyıq. Ona görə həftədə bir dəfə balıq yemək olmalıyıq. Çünki balıqda ümumiyyətlə, fosfor daha çoxdur, mikroelementlər çoxdur. Yəni ki, bu əqil inkişafı üçün olsa, uşaqlar üçün inkişafı üç
Uşaq vaxtı nə qədər bizə balıq yağı verirdi, gözün yaxşı görsün. Özdə, mən heç bir uşaq tanımırdım ki, balıq yağı, ona balıq yağının münasibəti normal olsun. Çünki onun dadı pis idi. Gəlirdi, qoxusu, dadı, ümumiyyətlə dadsızdı bir növ. Təşəkkürlər. Təşəkkürlər, çox sağ olun. Təşəkkürlər, minnətdarız sizə. Bu cür tədbirlərə görə təşəkkür edirəm, amma bunun PR-ı daha da çox olsa, təbliğatı daha çox olsa, yaxşı olar. Həmin o dayanacaqlarda, misal üçün, yaxşı bir ideya verdilər bizə həmkarlarımız. Dayanacaqlarda xüsusi posterlər, plakatlar olsa, reklamlar olsa ki, həmin o dayanacaqda dayanıb, o siqareti çəkib yerə atan insanlar. Billboardlarda getsə, radiolarda, televiziyalarda. Çünki bir az... Belə də, yenə də bizdə onu dərk eləməklə problem var. Bəli. Yavaş-yavaş öyrəşəcəyik ona da. Çox sağ olun. Təşəkkürlər, minnətdarım sizə.